hamınızı ürəkdən salamlayıram. Hər birinizə xoş gəldin deyirəm. Və qarşıdan gələn uğurlu il olsun sizin üçün 2016-cı il. Hər birinizi bağrıma basdırıram. Qızıldan qiymətli baxmanızı ayırıb, mənim dəvətimi qəbul edib. Geniş məkana gəldiyinizə görə hər birinizə birər-birə təşəkkür bildirirəm. Və bugün aparıcılarımız qeyd elədi, həmin aidəndən yerinə. Və doğrudan da biz həm Qafqaz Media İctimai Birliyinin, həm Qafqaz Press Qəzetinin və eyni zamanda Qafqaz Media.az saytının sorularına əsasən bir tədbir düzənləmişik. Birazdan bir-birindən dəyərli insanları burada mükafatlandırmaq şərəfi bizlərə nəsib olacaq. Bir daha hər birinizə təşəkkür edirəm. Mən də qonaqları səhv edirəm. Hər bir kəsə can çağırmaq üzrə bir arzu edirəm. Azərbaycanlısına da öz təşəkkürümü bildirəm ki, mənim bu tədbirə dəvət eləmişsiniz. Sizin işlərinizdə uğurlar, sizlərə xoş günlər, xoşbəxt gələcək arzulayıram. Qarşıdan gələn yeni ilinizi də təbrik edirəm. Bu yeni il sizin üçün, yəni hər bir kəs üçün xeyirli uğurlu olsun. Çox sağ olun. Çox sağ olun Şəhnacan, mən də səni təbrik edirəm. Ürəkdən arzulayıram ki, bu il necə biz səni ilin müəllimi kimi gördük, indən sonra da sən bizim balaların yolunda çəkdiyin əziyyətlərin boşa getməsin, yazdığın məqalələrlə dövrü mətbuatda necə yer almışsan, elə də bunu davam edəyəsən və bax, çox saylı diplomlarını sənə təqdim edirəm. Sağ olun, Şəhəcə, çəkdi sənə.